Bəs bu bacılar var ha, əkizlər. Onlardan sən niyə açıq? Onlar qutarıb da, o mövzu qutarıb da. Onlar qutarıb, yoxsa mövzu qutarıb? Onlar qutarıb ümumiyyətlə həyatdan, görmüşsən, yoxdurlar. Hesab edirsən ki, onlar qutarıb. Deyən, Naimə, bir dənə deyə cavabını verir qız mənim. Qulaq asayı, şeydir, niyə qutarıblar ki onlar? Ay qardaş, ekizlər üçün danışmaq üçün çağırmışsan mənim. Yox, elbəs soruşanda bir... Hədə nəyə soruşsan, ekizlərdən gec soruşsan, Roza haradadır, üstə. Hə, Roza haradadır. Hesab edirsən ki, sən daha yüksəkdəsən, onlar enirlər. Mən hesab eləmirəm, mən öz işimlə göstərirəm haradayam. Sən bu gün Rozada nə istəyirsən? Yox, sən bir dənə, sənə qızlar lazımdır, sənə 24 saat sənin verişinə qızlar olardı. Qızlar hiç sənin efirində olublar. Olublar, olublar. Neçənci min ildə? Yenə də olacaqlar bir yaxında. Hədə, ay sağ ol, neçənci min ildə? Amma Roza, sən maşallah olsun. Hər ay... Valla, hirsdən, mən olsaydım, ucu bunu çox edirəm. Yox, nə hirsdən, indi mən onun efirindəyəm. O mənə nə sual verirsə versin, mən buna çox sakit cavab verəcəm. Sən niyə oranı qarışdırsan, deyirsən ki, mən olsam, belə eləyərdim, belə eləyərdim, Roza. Yox, mənim övsəlim çatmazdır. Sən əslində, sən denən ki, ay Roza, nə yaxşı suallar verdi sənə Elgiz, qəşək cavab verdi. Hövsələsi çoxdur. Çoxdur, hə. İndi sənə bir-iki dənə sual verəcəm. Ver, ver. Yox, verəcəm, görür sənə hövsələsi. Deməli, yaşaqlar. Ver. Bağda ərik var idi. Salam, mələk var idi. Bağda ərik qutardı. Salam, mələk qutardı. Ərik niyə qutardı ki? Çünki sezon deyil, qardaş. Rəq, yaxşı. Sezon deyil. Mən sizdən ayrılaram. Hə, yola salaq. Səni çox sevirəm. Bu getsə, mən gedəndən sonra bu mənim dalınca danışsa. Belə deyəm də, məni iğnələsə, sistem qoysa mənə, sizə tapşırıram. Rozam, 5 gün, 5 gün. Film çəkilişi var, geçsin, işinlə məşğul olsun, uğurlar olsun. Canlı, canlı. 5 gün, 1 həftə sonra canlı bir proqramı və bir bomba mövzu ilə gələcək sənə filmə. İnşallah, çox gözəl. Öptüm sizə. Əla mövzudur o. Əla mövzudur.